işini, sənətini, peşəsini sevən hər kəsə qucaq dolusu zəhmətkeş salamı yollayıram. Marilyn Monroe'nun belə bir filmini xatırladım. Cazda yalnız qadınlardır. Bugün biz sizə xanımların çalışdığı peşələrdən yox, bir mənalı şəkildə yalnız kişilərin üstünlüyü verdiyi işlərdən danışacaq. Düzü bu mövzunu qoyanda çox düşündük. Mat komandası ilə açıq etiraf edim. Nəyə görə avtomobil idarə etməyi çoxları bacarır, yalnız təmir etmə işinə gələndə sanki bu işi sadəcə kişilər bacarırmış kimi görünür. Bəs xanımlar heç bir təmir işini bacara bilməz. Bütün xanımların adından bugün özümü sınayacağım. Görək bu iş bizə uyğundur, yoxsa heç məşğul olmamağımız elə məsləhət imiş. Getdik. Hər bir sürücünün bilməsi vacib olan məqamlar var. Heç istəmədiyiniz və ya gözləmədiyiniz halda başınıza nəsə gələ bilər, yolda qala bilərsiniz, avtomobilinizdə hər hansı bir nasazlıqdan əziyyət çəkə bilərsiniz. Onun üçün də az sonra açıqlayacağım qaydaları hər bir sürücü mütləq bilməlidir. Heç başınıza heç bir şey gəlməsə belə, avtomobilə gündəlik qulluq qaydaları var ki, onu mütləq bilməlisiniz ki, sonradan olacaq hadisələrdən özünüzü tam əminliklə mühafizə edə biləsiniz. İndi isə mən keçirəm avtomobilin önünə, görək kaputun arxasında bizi nələr gözləyir. Pretty woman, walking down the street, pretty woman, the kind I like to meet. Kaputun altında bizi sürprizlər gözləyirmiş. Öncə mühərik yağını yoxlamaq üçün onu yerindən çıxarıb silmək lazımdır mütləq. Gördüyünüz kimi burada maksimum və minimum işarələri var. Yağın həcmi maksimuma çatır. Deməli, yetərincə yağ var. Ona görə yenidən yerinə daxil edirik. Daha sonra soyuducu mayeni yoxlamaq lazımdır. Və ardından biz şişələn suyu yoxlamalıyıq. O da yerindədir. Və ən sonda əyləc mayesini yoxlamalıyıq. Yeri gəlmişkən Bakı bugün çox şıltaqdır. Küləklər şəhəri olduğunu bir daha nəzərimizə çatdırmaq istəyir deyəsəm. Əyləc mayesi də burada yenidən minimum və maksimum işarələri var. Ona diqqət yetirmək lazımdır. Burada da hər şey öz normasındadır. İdarə etməyə başlamazdan öncə təkərlərə bir göz gəzdirməkdə fayda var ki, hər an bir şey ola bilər. Təkərlər boş ola bilər və s. problemlər. Biz onu yoxladıq, hər şey qaydasındadır. İndi isə bagajda görək nələr var. Mən burada qoşqu aləti görürəm ki, bunu hər maşında tapmaq demək olar ki, mümkündür. Çünki bu bizim təhlükəsliyimizi zəmanət verir və hər an yolda qala bilərik, qəfil hadisələr ola bilər, onun üçün də mütləq olmalıdır. Və keçək təkərə. Təkərə keçməzdən öncə mən öz əlcəklərimi geyinə-geyinə belə bir məlumat çatdırım nəzərinizə. Öyrəndiyim qədərilə hər 800 kilometrdən bir təkərlərin təzyiqini yoxlamaq lazımdır. Bu, həm sizin yanacağınıza qənaət edəcək, həm də təkərlərin uzun ömürlüyünə zəmanət verir. Stop bar adlanır. Təkərin hərəkətini, avtomobilin hərəkətini dayandırmaq üçün istifadə olunur. Qaldırıcı, buna mütləq ehtiyacımız olacaq. Hər şeydən əvvəl əl əyləcini çəkmək lazımdır. İşə bundan başlamaq. Ardından isə biz ön təkərin qarşısına stop barı qoymalıyıq ki, hərəkəti məhdudlaşdıraq. Pretty woman, walking down the street, pretty woman, the kind I like to meet, pretty woman. Və bitti. Kiçik təkəri yerləşdirməyə bacardım, həm də tək başına. İndi isə bunu bərkitməyə lazımdır. Təbii ki, bu da mənim öhdəmə düşür. Onu da qeyd edim ki, özümə təzə peşə də tapdım. Bundan sonra yolda qalsaz, sadəcə Magin Facebook səhifəsinə yazmağınız kifayətdir. magtv.az Facebookda mesaj bölməsinə yazırsınız ki, yolda qalmışıq, Mag xəyalini göndərin, gəlsin maşınımızı təmir etsin, dərhal oradayam.
Şəkərin botlarının düzgün sıxılması həyata əhəmiyyət daşıyır. Əgər siz onu yanlışlıqla tam sıxmamış vəziyyətdə saxlasaz, yəni hər hansı bir boşluq olsa, təkər anidən yerindən çıxa bilər idarə zamanı və yaxud da çox bərk sıxsaz, yenə də bu təkər üçün yaxşı hal olmayacaq. Və yeri gəlmişkən, bilmirəm mən bu ardıcılığı düz etdim yoxsa səhv, lakin expiry botları bağlamaq lazımdır. Bu da vacib məqamlardan biridir. Təkərin sıxılma gücü 13 kilogram metrdir. Nəzərə alsaq ki, əlimdə olan təkər açarının uzunluğu 20 santimetrə yaxındır. Deməli, bu mənim öz çəkimlə düz mütənasibdir və mən bunu rahatlıqla üzərinə çıxıb əmin olmaq üçün öz gücümü bunun üzərinə salıb yoxlaya bilərəm. Lakin həddindən artıq çəkisi olan insanlar buna cəhd etməsə yaxşı olar. Çünki botlar qırıla bilər. Təkərimiz hazırdır. Xanımlar adətən mətbəxtdə bu sözü işlədir ki, yemək hazırdır. Amma kişilər isə iş başında. Təkərimiz hazırdır. Təbii ki, nə qalır? Təkəri yerinə indirmək. Bunu yenidən təkrar edəcəm. Artıq gücüm tükənib və etiraf etməliyəm ki, kişilər bu işlə məşğul olsa, daha məqsəd uyğundur. İşimiz bitdi, yola davam edə bilərik. Lakin onu da nəzərinizə bir daha çatdırım ki, sürətimiz 80-i keçməməlidir. Elçin məli, mənə kəmək edə bilərsiniz. Hazırda yanımda Performance Center-ın texniki məsləhətçisi Elçin Abbasovdur. Elçin müəllim, necəsiz? Xoş gördük sizi yenidən. Salam, xoş gördük. Hər vaxtınız xeyir olsun və mən gördüyünüz kimi işimə təkəri dəyişməkdən başladım. Sizcə bu məndə necə alındı? Daha yaxşı necə etmək olardı? Qüsurlarımı nəzərinizə çatdıra bilərsiniz? Bütün etdiyiniz proseslər tam doğru idi. Avtomobildə hər şeyin yoxlanması və bu gördüyünüz proseslər normaldır və təhlükəsizliyə görə dediyiniz qeydlər də normaldır. Demək olar ki, bütün sürücülər təkər dəyişməyi bilməlidirlər, çünki əvvəldə də qeyd etmişdi ki, hər an başımıza nəsə gələ bilər. Lakin peşəkara məxsus olan işlər var ki, mənim ağlımda sual çox yaranır bu barədə ümumiyyətlə, mən bu işləri bacara bilərəm, yoxsa yox. Bəs siz necə düşünürsünüz? Mən düşünürəm ki, siz onları başararsın, amma elə işlər var ki, onlar uzun təcrübə və təhsil tələb edir. Amma biz bunu yoxlaya bilərik, siz onları necə başarırsın? Onda gedək. Getdik. Maglar əlimdə gördüyünüz diaqnostika avadanlığıdır. Az sonra avtomobili diaqnostika edəcəm. Yeri gəlmişkən, avtomobil heç də yad deyil, elə Magin öz avtomobilidir. Müəyyən səbəblərdən nasazlıq yaranıb. Onu diaqnostika etdikdən sonra bunu da vurgulayım ki, öncədən əslində sadə görünən avadanlıq, lakin bir o qədər də mürəkkəbdir. İndi prosesin özünüz şahidi olacaqsınız. Getdim. Avadanlığı sizə daha yaxından göstəriyim və sonra onun üçün müəyyən olunmuş nöqtəyə digər vasitəni daxil etməliyik. Avadanlıq bizdən açarı açmağı tələb edir, biz də ona riayət etməliyik. İki nasazlıq peyda oldu hazırda avtomobildə və biz onu təsdiqləyirik. Avadanlıq düşündü. Və nəticəyə gəldi. Düzdür, mən cəhd etdim ki, avtomobili diaqnostika edim, lakin belə işlər ekspertsiz baş tutmur. Elçin müəllim, buyurun, fikirlərinizi əlavə edərdiniz. Diaqnostikanın prosedurası normaldır, amma biz nəzər alsaq ki, hər bir diaqnostikanın nəticəsinə görə bağlı detalların dəyişilməsi və avtomobilin təhlükəsizliyi ilə əlaqədərdir. Onun görə də təkcə diaqnostika bəs etmir. Ondan sonra hər bir detal yoxlanmalı və lazımın tədqiqatlardan sonra dəyişilən detallar təyin edilib, dəyişilməlidir. Amma başlanğıq üçün əladır. Təşəkkür edirəm sizin sayənizdə. Elçin müəllim, bəs avtomobili diaqnostika etmək neçə müddət çəkir təxmini? Diaqnostikanın, yəni ilkin kodların təyin edilməsi təqribən 10-15 dəqiqədir. Ancaq bəzən elə hallar olur ki, diaqnostika uzun müddət tələb edir və bu daha profesional adamın işləməsinə ehtiyac olur.
Məni tanıdınız? Mənim Mak Xəyali. Hər halda əynimdəki formadan sizə tanış gəlməyə bilərəm, lakin istədim ki, ilk öncə özümü sizə təqdim edim. Avtomobilin diaqnostikasından danışdıq az öncə. Xanım və bəy sürücülərin fərqi yoxdur. Hər kəsin bilməsi vacib olan məqamları nəzərinizə çatdırdıq. İndi isə mən gəlmişəm rəngləmə kamerasına. Görəsən, bu işi mən bacaracağam. Nəinki mən? Ümumiyyətlə, bu işi xanımlar görə bilər, yoxsa yox? Heç də asan olmayacaq gənclər və qeyd edim ki, içəridə düz 40 dərəcə isti var. She said, don't you worry if I disappear. I told her I'm not really looking for another mistake. I called an old friend thinking that the trouble would wait. But then I jumped right in, a week later returned. I reckon she was only looking for a lover to burn. But I gave her my time for two or three nights. Then I put it on pause until the moment was right. I went away 4 months until our paths crossed again. Don't laugh when my love, that heart is so cold. All over my home, I don't wanna know that, babe. Don't laugh when my love, I told her she knows. Take aim and reload, I don't wanna know that, babe. Elçin müəllim, nəhayət ki, gəlib çıxdınız. İnanın ki, burada özümü kosmonavtlar kimi hiss edirdim. Doğma bir insanı uzaqdan görmək məni çox sevindirdi. İlk işimi, ilk rəngləmə işimi necə qiymətləndirirsiniz? İlk öncə onu deyərdim ki, qiyafətiniz normaldır, bu təhlükəsizlik qaydalarına uyğundur və sizin sağlığınızı qoruyur. Bu, ən vacib elementlərdən biridir. Amma ilk iş kimi buna baxsaq, onu demək olar ki, burada bəzi süzüntülər var. Gördüyümüz kimi artıq belə süzüntülər var və bu detal bir eksperimental detal olduğu üçün, yəni başlanğıc üçün normaldır, amma haradasa bir neçə ay məşq etməyiniz lazımdır. Ümumiyyətlə, xanımlar bu işlə məşğul ola bilər, bu vaxta kimi olub, yoxsa heç məsləhət deyil? Mən düşünürəm ki, xanımlar bu işlə məşğul ola bilərlər, amma nədənsə bizdə belə işlərlə xanımlar heç məşğul olmurlar. Bizi mən də heç məsləhət görmürəm, çünki nələr çəkdim onu, yəqin ki, izləyənlər gördü, həm çox istidir. Burada düz 40 dərəcə temperatur var idi. Bu nə ilə bağlıdır? Ümumiyyətlə, burada bu qədər istinin vacibliyi. Nəyə görədir bu hadisələr? Bu qədər. Rəngləmə kameraları xüsusi kameralardır və burada xüsusi hava filtrləri var ki, o hava filtrlərindən hava təmizlənərək keçir ki, rəngləmə zonasında heç bir toz olmasın. Ondan əlavə müəyyən temperatur lazımdır ki, rəng tez qurusun və qıraqlara yayılmasın. Temperaturun biraz aşağı, biraz yuxarı olması tənzimlənə bilən bir prosesdir və onu tənzimləmək olur. Qadınları anladıq. Elçin bəy, bəs bu rəngləmə işinin kişilərin bilməsi vacibdir, yoxsa heç önəmli deyil? Yox, bu profesional insanların görə biləcəyi işdir və dediyim kimi bu işlərdən ötürü böyük təlimlər keçirilməlidir və təcrübə toplanmalıdır. Təşəkkür edirik ətraflı məlumatlarınız üçün. Gedək onda digər məlumatlarımızı da sizdən alaq. Deyəcəksiniz ki, son zamanlar yaman avtomobil idarə etmədən danışırsa, xeyr ola, bəlkə yeni avtomobil almışsınız. Bu haqda sonra danışarıq. Amma bizim bunun üçün özəl bir səbəbimiz olan ibarətdir ki, bütün avtomobil idarə etmənin təhlükəsiz qaydalarını və yaxud da onun saz saxlamaq üçün olan qoruma qaydalarını sizə çatdıraq ki, birlikdə öyrənək. Təsəvvür edin, oturun, düşünün. Yeni bir maşın almışsınız, necə deyərlər, yağın içində. Və birdən eyvandan onu çıxmışsınız ki, seyr edəsiniz. Məhlədə oynayan uşaqlar onu cızırlar, ya zırlar və sanki başınızın üstündən qaynar su tökürlər. Yox, yox, heç kim belə etməsin. Məncə bu heç də faydalı deyil. Lakin avtomobili necə cilalıyorlar, onu indi mənimlə birlikdə öyrənəcək. Gördüğünüz gibi.
Gördüyünüz kimi qorxulu bir şey yox olmuş ay sürücülər. İndi isə mənim el işimi qiymətləndirmək üçün sözü mütəxəssisə verirəm. Elçin müəllim, necə dəyərləndirirsiniz? Əla, yəni görülən işə 5 verirəm, amma təhlükəsizliyə fikir vermədiniz, saçınız ara bir sallanırdı, fırlanan detalların yanında isə bu olmaz. Buna görə də təhlükəsizliyə görə 2. Görürsən, qızlar ki qızlar, qızların bu işlə məşğul olmağı yəni bu qədər çətindir. Buradan öyrəndiyim son nəticə ilə onu deyə bilərəm ki, sürücülüyü hər kəs bacara bilər, amma bu o demək deyil ki, sürücülük ustalıq deməkdir. Usta olmağa isə gəlin peşəkarlara həvalə edək. Maqlar, biz bugün sizə peşələrdən danışırıq. Bəzən öz aramızda deyirik ki, bu qadın peşəsidir, bu kişi peşəsidir, onu istəmirəm, bunu istəyirəm. Gənclər, bu sizin şəxsi seçiminizdir. Amma onu bilin ki, kimliyindən asılı olmayaraq vətəni sevmək hamının borcu və peşəsidir. Elə milli qəhrəmanlarımız kimi izləyirik. Cəsarət, şücaət, qəhrəmanlıq onların damarlarında dolaşır. Onlar üçün vətəndən uca məhfum yoxdur. Torpağı vətən məhfumuna çevirən isə onun uğrunda aparılan mübarizələr, tökülən qanlardır. Əsl vətəndaş isə cəmiyyətdəki mövqeyindən, gördüyü işdən asılı olmayaraq, canını hər an vətən uğrunda sipər etməyə hazır olandır. Ağayev Faiq Alışoğlu 1969-cu il iyunun 6-sında Ağdam rayonunun Papravənd kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra Sovet ordusunda hərbi xidmət keçib. Ordudan təxris olunduqdan sonra Yevlax şəhərində əmək fəaliyyətinə başlayıb. Torpaqlarımız erməni qəsbkarları tərəfindən zəbt olunanda Faiq Ağdam rayon polis idarəsinin tərkibində yaranan polis alayına yazılır. Bununla da onun döyüş yolu başlayır. 1991-ci il dekabrın 23-də Meşəli kəndi erməni canilərinin hücumuna məruz qalır. Əliyalın əhali çətin vəziyyətdə idi. Tüstüdən göz gözü görməyən meşədən keçib can qurtarmaq isə mümkün deyildi. Uçuq evlərin birini istehkama çevirən Faiq sərrast atəşlə erməni yaraqlılarını yerə sərir. Onların evlərə hücumunun qarşısını almağa çalışırdı. Onun bu şücaəti düşmənin də diqqətini cəlb edirdi. Odur ki, canilərin növbəti hədəfi məhz Faiq oldu. Mövqeyini tərk etmədən son nəfəsədək vuruşan şəhid doğulduğu Papravənd kəndində dəfn edilib. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Ağayev Faiq Alışoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Maqlar, öncə maşının qapısını rənglədim, daha sonra cilaladım və ən sonda təkərini dəyişdim. Gəlin razılaşaq ki, bu işlə kişilər məşğul olsa daha məqsədə uyğun olacaq. Çünki olduqca çətin idi. İnanın ki, mən maşının təkərini dəyişdikdən sonra hal-bahal oldum və MAG komandası güclə məni özümə gətirdi. Bunu da etiraf etmək lazımdır. Hazırda biz mətbəxdəyik. Teymur usta ilə birlikdə, o baş aşbazdır, sizə onu tanış edim öncə. Və deyim ki, adətən deyirlər ki, kişilər mətbəxdə qadınlardan daha yaxşıdır, daha dadlı yeməklər pişirir. Görək, bunu Teymur usta təsdiqləyəcək, yoxsa yox? Əlbəttə ki, yəni biz bugünkü günümüzdə nəyə görə deyirlər, peşəkar deyir, aşbaz o vaxtı xanlıq dövrlərində aşbazlar kişilər olub, amma yemək pişirən qadınlar olub. Belə bir söhbət var idi. Yəni, orada da ki, üstünlük ondadır ki, yemək pişirmək başqadır, yəni peşəkarlıq ucu başqadır. Yəni, ona görə bu üstünlük ondadır ki, bizim sənəd, yəni bu sənəd bizdidir, yəni mən elə bir şey. Sizdidir. Çox gözəl, gördüyünüz kimi kişilərə hər yerdə, hər zaman ehtiyacı var, bunu da anmaq olmaz, xüsusilə xanımlar. Hər halda adətən qonaq gedəndə bizə ilk olaraq çay təqdim edirlər. Yəqin ki, çayın yanında da samavar var, mən belə düşünürəm ki, bizim üçün çay hazırlayacaqsınız. Çayın yəqin xüsusi hazırlanma qaydası nəzərinizə çatdıracaqsınız, sonra isə xəmir xörəyi hazırlayacaq. Elə bu günlər onun üçün də bunu burada qoymuşam ki, bizim qədim dövrlərdə o vaxt yəni qazımız olmuyordu, yəqin ki, bilirsiniz, yəni odunla yeməklər hazırlanması olub. Bu günlər mən bunu samovarda şorba hazırlayacağam və əsas maraqlısı odur. Şorba hazırlayacaqsınız samovarda? Yəni, əsas üstünü nədədir? Mən bu samovarda... Çox qeyrəcək. Baxın, samovarın ləyi yoxdur, görürsünüz. Onun çömçəsi də var. Şokda yanmaqlar. Yəni, onun çömçəsi də var, görürsünüz. Çömçəsi də var, hətta. Bax, hətta maraqı ondadır ki, hamı elə fikirləşir ki, o samovar içi necə olacaq. Yəni, mən onun içində buğdan qoymuşam, yəni qaynayır.
Bu görürsünüz rahat şəkildə girirsən. Bəli. Üstünün yəni odunlandır. Çünki odun əsas bu mətbəxtdə yox, bu çöldə olan yəni yiyəcəz bunu daha sizə xoş gəlir. Nəyə görə bu odunun öz aromatı təbiəti gözəlləşdirir. Bugünkü gündə indi biz düşbərə hazırız. Yəni düşbərə mən ilk dəfə Yunanistanda 2010-cu ildə, yəni mən bunu hazırlamışam, mən bundan qızıl medal almışdım. Hava olsun sizə. Və tarixiniz adı danışdım, düzdür, biraz düşbərə çətindir hazırlamaq. Yəni, bugün Bakı mətbəxinin çox məşhur yeməklərində. Bəli, yəni bugün üstünlüyü mən bıçaqdan istifadə edəmizəm. Belə bir bizim qablarımız var ki, yəni hətta görsünüz, iştəkdə də olur. Çünki bugünlər biz bunu, mən göstərəcəm ki, necə standart şəkildə balaca düşbərə eləmək olar. Bu hamısı sizi nəzərə alaraqdandır. Xüsusi bir aparata ehtiyac yoxdur. Evdə olan əşyalardan siz rahatlıqla xırda və çox dadlı düşbərə hazırlaya bilərsiniz. Hətta belə bir məlumatım da var ki, xəmir xörələri bilirsiniz ki, Bakı mətbəxində daha məşhurdur və qədimdə deyirlər ki, qaşığın içinə 40 düşbərə yerləşməsə o qəbul olunmaz bir hadisə idi. Usta, siz də mi belə edirsiniz? Bir qaşığa 40 düşbərə yerləşdirə bilirsiniz? Yox, biz necə məsələdir, amma əslinə qalsa bizim xörə qaşığının restoran biznesində 15-dən 18-ə kimi olmalıdır, yəni peşəkar zəsinə. Bilərsiniz ki, ümumiyyətlə bu sənətə necə gəlmişsiniz? Mən bu sənədə açıq deyim ki, uşaq vaxtından yəni həvəskar idim. Elə bu önki təqdimatı mən bildim ki, fikirləşdim ki, siz bu sualı verəcəksiniz. Xüsusi hazırlaşmış sualı gəlmişsiniz. Mən də ona görə o sualın cavabını yəni bu düşbəyə ilə bildirəcəm sizə. Çünki mən gənc vaxtdandır uşaq vaxtı, yəni bizdə yay vaxtı mən şəhərdə oxuyurdum. Bilgədənəm də, yəni geridi bilgədən nənənin yanında qalanda. Nənə düşbərə edirdi mənim üçün, indi yay vaxtı. Götürdü, bükür deyirdi, mən də maraqlısın, götürdüm, mən də bükmür. Vurdu oxluğu əlindir. Yəni, oğlan şahidi, yəni xəmirə vurmaq olmazdı. Yəni, bizim dədə babalarımızın indi belə bir söhbətlər olurdu. Necə oldu ki, gəldiniz xəmir işlərinə məşğul olmaq həvəsini? Evin böyüyü mən idim, bir bazım, bir qardaşım var idi. Onlar da indi baxmaq üçün yük mənim üstündə idi. Yeməyi bişirdim, gördüm ki, oğlan kesin, qonşu gəlir, o gəlir, o A, nə yaxşı iyi gəlir, məsələn, özümdə maraq edir, yiyirdilə, baxırdı, bəyənirdi. Ondan sonra getdim hərbiyə, hərbdə də aşbaz oldum. O gələndən sonra dedim ki, deməli, bunu mən bacara bilərəm. Çünki əsas üstünlüyü nədədir, səbirdədir. Səbrinizi ən zorlayan yemək hansıdır? Səbrinizi elə bir budur. Biri düşbərədir. Valla, ən çətindir, amma ki, vaxt aparır. Amma bir o qədər də onu siz dözürsünüz, deməli, Mənə gəl ki, siz sevgi ilə yeməklərə hazırlayın. Əlbəttə ki, çünki üstünlük ondadır ki, birinci sevgi olmasa, yəni onu heç vaxt ürəkdən yedə bilməz. Çünki mən bilirəm ki, bunu mən ürəklə pişirəm, hazırlayıram ki, siz bunu məsələn yiyib, bəyənib, deyəcəksiniz çox sağ ol, ən azından. Mən o cavabı gözləməyəcəyik. Əllərinizə sağlıq deyəcəyik, hələ daha nələr nələr deyəcəyik. Ən gözəl, ən dadlı hazırladığınız mətbəx elə məhz milli mətbəximizdir. Əlbəttə ki, mən çünki həmişə dəfələrlə yarışlara gedəndə bizim ərzaqlarla gedirəm. Bilirəm ki, bizim ərzaqlarımız daxtlıdır, ətimiz hətta daxtlıdır. Mən bilirəm ki, ondan Azərbaycanlı olduğumu mənim yeməklərimi pişirəcəm, daxtlıdır, mən birinci yer alacağım, özümün arxını edəm. Çünki bizim yerdə çox daxtlıdır. Görürsünüz, balaca standart, indi bir kürüşünü göstərəcəm. Yəni, baxdınız... Ağlanmaz bir şeydir. Bu cür xəmri necə bükmək olar? Yəni, rahat şəkildə və götürürsünüz. Belə bir şəkildə qatdaladıq. Həmşi yumurdayıb. Bu cür şəkildə görürsünüz, göbək şəkildə alınır. Bir daha baxaq, böyle suyumuz qaynayır. Dədədədən və budur, düşbər artıq hazırdır. Az sonra onun samavarın içində necə hərəkət etdiyini görüb şok olacaq usta sayəsində. Buyurun. Mənə bura duzu əlavə elədik. Bir də ki, zəfran buyurun bura. Düşbərəmizi əlavə elədik. Nəyə vaxt alır düşbələrin hazırlanması? Yəni, odumuz şöyə, haradasa 6-7 dəqiqə hazır olan şeydir.
Deyirsən, yeməyimiz hazırdır. Doğrudan da çox iştah açan bir qoxu gəlir. Hətta samovarda hazırlanmasının xüsusi ətri başqa cür insanı təsir edir. Hazırdır usta? Bəli, hazırdır. Deyəsən, normalara uyğundur, dediyiniz kimi 15-18 ədəd. Təxminə o qədər olar. Özü baxın da, indi dadına, sən özünüz baxın, görün necədir. Yəni, fərq var, yoxsa nədir? Çox ləzzət idi, maqlar. Əladır, əllərinizə sağlıq usta. Sizə təşəkkür edirik. Çox sağ olun ki, bizə nümunə göstərdiniz. Xanımlarımıza, hətta elə mətbəxtdən ayrıla bilməyən bəylərimizə də bir neçə örnək, hətta fikir də olaraq çatdırdınız. Təşəkkür edirik. Əgər gənclərimizə son olaraq nəsə demək istəyirsinizsə, buyurun. Bir sənət seçin və ona doğru oldu. Mən onu deyə bilərəm və bir də sağ ol deyirəm. Siz sağ olun. Biz də demək istəyirik ki, cazdə yalnız xanımlardır mövzumuz da belə yekunlaşdı. Maqar, bizimlə əlaqə saxlamaq çox asandır. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Facebook səhifəmizdən maktv.az yazaraq, hətta mzproduction.az saytından bizimlə çox asanlıqla əlaqə saxlaya bilərsiniz. Hətta əgər bugünkü efirimizə baxmaq, nələrsə öyrənmək istəyirsinizsə, mütləq YouTube kanalımıza daxil olursunuz. Maktv Azərov və Can yazaraq. Təbii ki, bunu unutmayın. Bugünlə isə bu qədər. Çox dadlı verilişdən sonra sizlə ayrılırıq. Hələlik!